Gece bize hücum edemek istediler. Ne az ne çok 62 nəfər. Azərbaycan əskərləri dünən akşam erməni terrorçularının növbəti diversiya qrupunu zərərsizləşdirib. Əskərimizin bildirdiyinə görə terrorçular əskərlərimizə hücum etmək istəyəndə onlar mühasirəyə salınaraq əsir götürülüb. Qeyd edək ki, 3 gün öncə ermənilərin 150-dən çox terrorçu qrupu da əskərlərimiz tərəfindən əsir alınıb. Boyunlarım küp gəlirlər. Gece bize hücum edemek istediler. Ne az ne çok 62 nəfər. Əsir bir dəfə. Kulağız vatanlarına köylü uyarlar.